siz de get düz bak düz. Harda kalırız. Ocak yandırmışız. Otururuz orada. 8 nefer orada kalırız. Bir tane divan var cemisi. O çirinle yatırıq orada. Bakıda gedən yenidən qurma işləri çoxlarını yaşayıb öyrəşdiyi yerlərindən elədi. Bəzilərinə də yurt yuva tapdırdı. Uçuq, sökük, xarabalıq yerlər olsa da onları hələlik qalacaqları sığınacaq qazandırdı. Hər yeni tikinti öncəsi belə yerlərin olması təbii qarşılanır deyəsən. Evlər sökülüb, daş qalaqlarının altında evsiz eşiksizlər gecələyir. Onlar 9 nəfərdirlər. Xarabalıqda qalıram deyə, sökülürlər indi. Orada qalıram. Məcburam. Neyinim? Mən yalan danışmıram, mən açıq deyirəm. Sənədlərim var, hər şeyim var, işə götürmürlər. Heç bir yerə. Sergey 7 il kilsədə sürücü kimi işləyib. Nə az, nə çox, düz 4 il 40 tonluq ağır yük maşını sürüb. İndi hara üst tutur, get, sabah gəl deyirlər. İşsizlik ücbatından ailə münasibətlərdə pozulan Sergey indi 8-9 nəfərlə birgə küçə həyatı yaşayır. Bakılıyıq. Yığışırıq bura ki bir-birinə görüşək, salamlaşaq. Ona görə uçaskov gəlir bizi döyür. Deyir ki, davay, basın. Soxurlar maşına, aparırlar şey, ya Xatayıya, ya Maştağıya, ya Dəlixanıya, ya Binəqədiyə. 10 gün, 15 gün orada saxlayırlar. Tək evsiz Sergey deyil. Səbinənin də ev eşiyi yoxdur. Evsiz qalmaqdan çox, küçədə də rahat buraxılmadığından giləylənir. Bir beynəlxalq tədbir olunca, onları polis maşınına yığaraq, ya dəlixanaya, ya da polis bölməsinə aparırlar. Mənə aparıblar Xatayıya, oradan aparıblar mənə Binəqədiyə. 13 gün orada saxlayıblar, ikinci dəfə aparıblar, gene Xatayıya, ayın 18-i, 19-u buraxıblar. Səbinə də 2013-cü ildən çox şey gözləyir. Yaşamağa ev, iş, isti yemək. Azərbaycanlı düzgünlük olsun. Saymasınlar ki, rusdur, ermənidir, ləzgidir, kim olur olsun, insandır, adamdır. Qoy iş versinlər bizə. Bax, burada otururam indi soyuqda. Mən o lazım deyil. Mən necə lazımdır işdə olandan sonra mən nə arvat atar, nə uşaq atar mən. Hamı həftə sonuna, yeni ilə hazırlaşır. Onların da yeni ildə arzuları var. Özünü təsdiqləmək, insanlara, öncə də yaxınlarına gərək olduğunu sübut etmək. Yeni ili necə keçirəcəklər? Elə bu xarabalıqda, həmişəki kimi küçələrdə deyirlər. Onlar üçün zaman önəmini itirib. İstəyirəm ki, sağlamlıq olsun, xoşbaxtlıq, hər evində istilik olsun. Hər ailə hiss eləsin ki, bu Azərbaycanda yaşayır, Azərbaycanlı vətəndaşıdır, şaddır.